Ağstafada 6 yaşlı oğlanı maşı vurub. Hadisə ötən gün qəza hadisələrinin əsas mənbəyinə çevrilmiş Bakı-Qazax-Gürcüstan magistral yolunun Ağstafa rayonu ərazisində Fuad Şadlıq sarayının qarşısında qeydə alınıb. Poli kənd sakini 2011-ci il təvəllüdlü Muğalov Turan naib oğlu yolu keçərkən avtomobil onu vurub. Uşaq dərhal rayon mərkəzi xəstəxanasına yerləşdirilib, ona tibbi yardım göstərilib, vəziyyətinin kafi olduğu bildirilir. At 20:40 adında xəstəxanamıza cərrahiyyə şöbəsinə avtoqazdan sonra xəsarət almış 6 yaşında zərər çəkən Muğalov Turan naib oğlu daxil olmuşdur. Qeyd edək ki, magistral yolun kənarında yerləşən iki şadlıq sarayı və hər iki şadlıq sarayının mərkəzində olan yanacaq doldurma məntiqəsi bu ərazidə sürücülərin hərəkətini çətinləşdirir. Nəticədə yol qəza hadisələrinin baş verməsinə səbəb olur. İlkin məlumata görə 6 yaşlı Turan Muğalov da şadlıq sarayında keçirilən toy şənliyindən çıxıb yolu keçən zaman avtomobil onu vurub. Qeyd edək ki, şadlıq saraylarında toy olan zaman magistral yolun hər iki tərəfində avtomobillər dayanır ki, bu da yolda bu cür qəza hadisələrinin baş verməsinə səbəb olur. Cəbir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.